Yox, alınmayacaq. Bağışlayın. Da. Sağ ol. Biz sənin üçün də idman növü tapacağıq. O niyə böyüklərlə birgə oturmalıdır? Demək sən icazə verməyəcəksən? Amma görmürsən ki, alınmayacaq. Mən fərqli görsənirəm. Amma fərqli hiss etmirəm. İnsanlar tez-tez mənə yox deyirlər. Mən bunu sevmirəm. Yalnız hə deyin. Bəli, bu şübhəsiz alınacaq. Mənim müəllimim hə deyir. O mənə qatılmağa icazə verir. Mənim adım Timadır. Mənim 9 yaşım var. Və bəli, mənim əlilliyim var. Amma mən bütün fəaliyyətlərdə iştirak edirəm. Hərdən köməyə ehtiyacım var. Amma mənim dostlarım həmişə yanımdadır. Həmçinin çətin vaxtlarda. İdman otağına baxın, mən gəzməyi öyrənirəm. Afərin, Tima, kiçik addımlarla. Bəzən mən yıxılıram. Birlikdə bunun öhdəsindən gələrik. Birlikdə. Tək yox. Mənim kimi çox uşaq var. Bizə hə deyərsiniz? Hə deyin. Hər gün əlilliyinə görə uşaqlar təcrid olunur. Hə de və onlara şans ver. Hə de, laqeyd qalma və paylaş.